Dostların içki məclisi qanla bitdi. Biri qadın, biri kişi olmaqla iki nəfər bıçaqlandı. Hadisə Bakının Xətai rayonunda baş verib. Bakı şəhər sakini 35 yaşlı Bəhruz Azəroğlu Abdullayev, 32 yaşlı Zümrüd Nurəddin qızı Niftəliyeva və tanışı 39 yaşlı Talih Cəllağı oğlu Cəbrayılovla Xətai rayonu ərazisində birlikdə yeyib içib, spirtli içki qəbul ediblər. Dostların yeyib içməyindən sonra Bəhruz Abdullayev ilə Zümrüd Niftəliyeva arasında mübahisə yaranıb. Mübahisə nəticəsində Bəhruz Abdullayev Zümrüd Niftəliyevanı yerə yıxaraq, üzərində gəzdirdiyi bıçaqla qadına 16 bıçaq zərbəsi vuraraq qəsdən öldürüb. Daha sonra Bəhruz Abdullayev Talih Cəbrayılovu bıçaqlayıb hadisə yerindən qaçıb. Bıçaqlanan hər iki şəxs hazırda 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib, onların müalicəsi davam etdirilir. Talih Cəbrayılovun da bədəni müxtəlif nahiyyələrində çox saylı kəsilmiş, deşilmiş yarası olub. İlkin yardım və əməliyyat olunub, bütün müayinələr keçirilir. Vəziyyəti stabil, hal-hazır cərrahiyyə şöbəsindədir. Niftəliyev və Zümrüdün də bədənində çox saylı müxtəlif nahiyyələrdə kəsilmiş, deşilmiş yarı olub. Döş kəfəsinə, oradan da qarın boşluğuna nüfuz edibmiş. Ona görə traqotomiya olunub, ağciyər tikilib, diafragma tikilib, mədə və enən çəmbər bağırsaq tikilib. Xəstənin vəziyyəti ağır sayılırdı. Aparılan tədbirlərdən sonra, müalicədən sonra indi nisbətən stabilləşməyə başlayıb. Keçirilən əməliyyat axtarış tədbirlər nəticəsində Bəhruz Abdullayev şübhəli şəxs qismində saxlanılıb. Faktla bağlı Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29, 120.2.7-ci 2 və ya daha artıq şəxsi qəsdən öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb.